Elmar Vəliyevə sui-qəsd etməkdə təqsirləndirilən Yunis Səfərovun anası Leyla xanım İsmayılova ictimaiyyətə müraciət ünvanlayıb. Müraciətdə deyilir ki, Yunis Səfərova vəkilinin əleyhinə danışması üçün işgəncə verilir. Ana deyir ki, hətta vəkil Elçin Sadıqova da təzyiqlər başlanıb və o işdən imtina etməyəcəyi təqdirdə ölümlə hədələnib. Bugün səhər məcburi köçkünlərdən ibarət qrup Tbilisi prospektində nəqliyyatın hərəkətini dayandırıb. Etiraz köçkünlərin mənzil probleminin həll olunmaması ilə əlaqədar olub. Köçkünlərdən biri öz avtomobilində yola çıxaraq mərkəz istiqamətində Tbilisi prospektini bağlayıb. Gürcüstan marixuananın tibbi və kosmetik təyinatlı ixracına hazırlaşır. Daxili İşlər Nazirliyi bildirib ki, ölkədə marixuananın istehsalı lisenziyalaşdırılmış fəaliyyət növü elan olunacaq və lisenziya müsabiqə yolu ilə veriləcək. Rusiya 300 min nəfərlik hərbi təlimlərə başlayıb. Təlimlərə 1000 hərbi təyyarə, vertolyot və dron, döyüş və logistika gəmisi, 36 minədək tank, zirehli maşın və digər texnikalar qoşulacaq.